Salam değerli dostlar, mən hal-hazırda Fəxri Xiyabandayam. Birazdan bura uzun müddət, 6 ildən çox, 6 il yarım erməni əsirliyində olan dostlarım Dilqəm Əsgərov gələcək. İndi bilmirəm, Şahbaz Quliyev də gələcək yoxsa yox, amma elə eşitdim, gəlimdə onları gözləyirəm. Çox həyəcanlıyam, bilmirəm necə olacaq, bilmirəm. Hətta bir də fikirləşirəm ki, mən tanıyar, yadından çıxmaram ki, görəsən. Halbuki uzun müddət yaxın dost olmuş, amma hər halda gözləyirəm. İndi birazdan gələcəklər Fəxri Xiyabanı ziyarət eləməyə. Mən də gözləyirəm. Birdən yadıma salıram bayaqdan addımladıqca, gah kövrəlirəm, gah düşünürəm ki, görəsən necə olacaq. Və Allahın bu gününə şükür edirəm. 2020-ci ilin mənim üçün bəlkə də bu Qarabağdan sonra ən sevindirici hadisəsi oldu. İnşallah indi görüşüm, hələ görüşə bilməmişəm. Deyirəm onsuz da biz yazmışıq, onun azadlığı üçün əlimizdən gələn eləmişik. İndi onu dostluq eləyənlər, onu görmək istəyənlər çoxdur. Qoy hamısı qurtarsın, ondan sonra biz də inşallah bir asudə vaxt taparıq. Mən də qurbanımı kəsərəm hər ikisinin yanında, ayaqları altında. Allah'a həmd eləyərəm. İndi inşallah gözləyirik, görək indi necə olacaq. Hələ özüm də heç nə bilmirəm. Dilqəm Əsgərov Kəlbəcərdə əsir götürülür. Tanıdın məni? Hoş geldin. Nasıl? Sağ ol. O kadar, ha, kızlar çıktı. O kadar xoşbəxtəm ki, qurbanım da var inşallah. Biraz özümüzə gəlin gedək. O sən də götürsən. Dədəni görüb yaman pis uşaqdır. Maskanı yendir. Sənə olar, biz bağlayırıq, sən yendir. Salam, həmşə vətəndə. Ha, sən çıxart. Sənə olar. Kimlərsə əlavə gələcək. Vay! Tanımazsan məni. Qurban olaram. Qurban olaram. Gəl keç onun yanında dur. Sağ ol. Keç oyun yanına. Sağ ol qadasın abi. Sonra... Çıxart, cibinə qoy Şahbaz, cibinə qoy. Abi, belə yaraşıqlı göründən, ha? Sualınız ad varsa verin, soru olmayacaq. O da olar. Orada da olar. Sən başına dönərəm. Şükür bu günə. Bir Şuşa azad olanda ağladım, bir də siz çıxanda.
Ben Kəlbəcərlərin uşaqlar şəhərindəyəm. 1993-cü ildə erməni birləşmələri bizim Kəlbəcərlərin işğal edildi. Həmin devirdə mən Azərbaycan ordusunda bu şəhəm 773-cü hərbistən kəşfiyyat sonradan da vətən həsrəti ilə, yəni 1997-ci, 8-ci ilə hər zaman Kəlbəcərə gəlmişəm. Ermənilərin orada gördükləri, işləri, yəni dağıntıları lazım olan devlətimizin o təşkilatlara çatırmışam. 2014-cü ildə mən yenidən Kəlbəcərə səfərim. Bu dəfə ki, səfər yoldaşım Cəbrayıl rayonundan Həsən oldu. Mən öncə demək istəyirəm ki, 2014-cü ildə Kəlbəcər rayonunda həlak olan Həsən oğla birgə bütün vətən oğlunda həlak olan bizim əskər və şahidlərimizi Allahdan rəhmət diləyirəm. Həsən əfsanəvi qəhrəman idi. 2 gün erməni terror təşkilatının bəlkimiz bilir də döyüşdü. Həsən oğla qəhrəman şəhid oldu. Orada bir neçə də erməni ölmüşdü, onları da özləri öldürmüşdü yalanın. Yəni bizim üstümüzü attılar. Ələl xüsusdə Həsən öləndən sonra yəni mənə qarşı çox ciddi erməni vəhşiliyi göstərdilər. Mən tutulduğundan sonra 6 gün sonra tutdular. Hər əlimdən bir barmağımı qırdılar. Başıma ayağını qoydu. Bir il Svanakürtdə, yəni onlar Svanakürtdir, bu Xan kəndində mənim məhkəməm oldu. 140 il qeyri-qanunu məyiş oldular. Qanunsuz sərhəd keçmək, qanunsuzlar olacaq, görə mən erməni devlətinin sərhədini keçmişəm. Belə-belə də uydurma, ölümlər, sonra da çevirdilər Bacını. Həm də mən hər dəfə olanda deyirdim ki, bir ideya yaşırdım, deyirdim ki, əsgər gəlirdi. Bu sözü mən həmişə deyirdim. Və bütün gedən prosesləri izləyirdim. Bizim cənab prezidentin Avropada olan prosesləri də orada Rusiyada, Qazaxıstanda bizim haqqımızda, azad olmağımız haqqında Paşinyanın nə cür atqaz eləməsi. Yəni, hamısından onunla xəbərim var idi. Mən ona görə prezidentimiz başda olmaq şərti ilə bütün devlətimizin rəhbər işçilərinə, media işçilərinə xəbərim var idi. Hamısına özlərim, minnətdarım bildirirəm. Çox şükürlər olsun ki, biz müharibədə qalib gəldik. Çünki bizim dünyanın ən güclü mən deyərdim siyasətçisi olan bizim prezidentimiz var idi. Baxın, müharibə şərt o deyil ki, müharibəni silahla qalib gələsin. Bizim prezident, onun ətrafında olanlar birinci diplomatiya müharibəsində qalib gəldi, cənab prezident. Sonra da Dağlıq Qarabağ məsələsində əsgərlərimiz sözünü dedi və bizim işğal olmuş torpaqlarımız azad oldu. Bugün Dünya Azərbaycanlılarının həmrəylik günüdür.
Dilgəməlim, onu getməmişdən qabaq bir şeyi hatırlayaq. Ümumiyyətlə, sentyabrın 27-sində, yəni vətən müharibəsi başlayan anda artıq sizdə nə his başladı ki, səhv etmirəmsə, siz əyilməz qalamız olan Şuşa qalasındaydınız. Həmin vaxtında. Səs gəlirdi mi heç olmasa? Yəni ki, o artıq nə his keçirirdiniz və əmin idiniz ki, artıq əsgərlərimiz, yəni bu günü görəcəksiniz. Azad eləyəcək və siz geri dönəcəksiniz. Bəli, burada orada atılan buradan atılan topların səsi təzəvvür edin Bakıda da burada eşidilmirdi. Ancaq bu orada eşidilir. Səhər-səhər birinci zərbəni mən eşitdim. Onun dalınca bizim raketlər Şuşanın kilsəsinin ətrafına gəldi. Ermənilər dedi ki, sən burada. Artıq orada elə bir vəziyyət yaranmışdı ki, onların mayoru var idi. O məndən soruşurdu ki, bu nədir, nə olur belə də, o qədər belə çaşbaş qalmışlar. Bir neçə günə yemək qutardı, yemək də vermədilər bizə. Balaca körək verdilər, artıq yox idi. Türmədə olanları da buraxdılar. Və mənim də hani, sevincimin həddi hüdudu yox idi. Ona görə ki, mən bilirdim ki, o əsgər gəlirsə, gəlir. Ocaq çatıbdır. Yəni, günü gündən o tankın, topun səsləri yaxınlaşırdı. Gecə ilə də bizi axırın günü çıxartdılar. Aynı səsi təxminən? Təxminən bilmədim, yadımda qalmıyor. Apardılar görsa, 10 gündə görsa, sonra oradan da apardılar Yerevan'a. 10 gündə Yerevan'da, sonra bir də qaytardılar görsa, bir də gətirdilər sonra Şirtə. Sonra bir də sonra Xankəndindən qaytardılar görsa, apardılar Yerevan'a. Orada təhvil verdilər ruslara. Şuşanın alınması xəbərini harada işitdiniz? Və hansı istəyir keçirdiniz? Ümumiyyətlə, Azərbaycan əsgərinin qələbə xəbərini necə eşitdiniz? Azərbaycan əsgərinin qələbə xəbəri mən bir eşitdim. Bu beynəlxalq hüquqlara uyğun olaraq bizə radio vermişdilər. Məndə radio var idi, yəni hər ikimizdə. Radiodan mən qulaq asırdım. Hər dəfə cənab prezidentin o sözünü gözləyirdim. Orada deyir ki, sabah Şad xəbər verəcəm. Mən də orada həmin o şad xəbəri gözləyirdim. Oradan gəlirdi ki, Cəbrail azad oldu, Xudafərin azad olundu. Artıq Qocavənd, Xadrut, nə bilim, Martuni, belə-belə hamısını orada izləyirdim. Yəni Azərbaycan radio tezlikləri tuturdu da Şurada? Hə, mən həmi Azərbaycanın kanallarını tuturduq. Həm Rusiyanın, həm onların, ermənilərin rus dilində verişləri var idi, onu soruyor. Dilqan bəy, bu erməni mediyası yazmışdı ki, iki dəfə sizə müraciət ediblər ki, Arayik Artunyana prezident kimi müraciət edin, sizə əff eləsinlər. Siz ikisində də imtina eləmişsiniz. Erməni mediyası özü yazdırdı. Bu barədə nə fikriniz var? Yəni, olub belə bir şey? Yox, olub. Onlar məni... Mən Rusiya vətəndaşıyam. Onlar çalışırdılar ki, belə bir yolla, yəni da öz o irgənçi fikirlərin ki, sən belə yaz, ərzə yaz, qoy səni əf eləsin. Mən də dedim, bu Qarabağda prezident yoxdur da. Mən nə cür Arayik Artunyana ya Bakı Sarıkyanı ərzə yazdım, mən atqaz elədim. Dedim, bunun, yəni onu qırmızı xaç bilirdi, o da onun işin içindəydi. Dedim, bu belə gedir, mən yazaram, ancaq belə. Azərbaycan Respublikasının Xankənd şəhərinin prezidenti cənab İlham Əliyev. Qırmızı xaç buradan mavi bir qazet gətirmişdi. O, yəni ona şəhiddi. Orada prezidentin bir şəkili var idi. Bir də Siyavuş Novruzov əlim belə qoyub danışır bizim haqqımızda. Orada deyir ki, Avropa Məhkəməsi baxmır, o qazet məndə idi. Mən də o qazetin, prezidentin şəkilini belə qazetdən götürdüm. O simitan qutusunun qapağına yapışdırdım. Həmin gün jurnalist onlardan. Yapışdırdım yaxama, girdi içəri, prosedürist dedi, yox, bu olmaz. Dedim, nətər olmadı? Mən nə deyirsəm, mən buna müraciət edirəm. Mən Papa Sayıqan, Qaraya Qarıtınan, bu. Yəni o yollara çox əlaqdılar. Belə ki, onların ermənisi gedir burada. Gün də qoymuşdur bizim. O şəhidlərin məzarını. Onlar da istəyirdi ona görə hələr xüsus məni, mən nasıl erməni qəbirinə gül qoyanmı, belə olar. Bu da heç bir baş tutmadı.
Sonra məktubu zadı qoymadılar məktub yazmanı. Hazırsa il yarım. İmkan vermədilər. Yani belə. Bir də bir şeyə qayıdaq o yerinə. Azərbaycanın əskəri, güclü ordusu Şuşaya daxil olmazdan qabaq Şuşa ətrafında qızğın döyüş gedəndə və erməni acizliyi sizi oradan dərhal çıxarmağa cəhd elədi. Bax, bu barədə ki, yəni bu acizlik idi da sizi yenə də girov götürməklə başqa bir istiqamətlərə və yol boyu nələr gördünüz də görsa qədər? Bəli, görs, onlar bunu qorxaqlıqdan elədilər. Bunlar qorxu ki, Azərbaycan ordusunun əskər gəlir. Mən eşidirdim onların səzini ki, əskər qal, əskər qal, əskər, əskər deyib, dünya dağılır. Gecə saat 10 idi, 9 idi belə. Qabışım, bizi qoydular maşına, görürsü apardı. Mən görürsü da, hətta maşının işığın qorxusundan boğaz maşınıydı, işığın da keçirmişdi. Görürsün körpüsünü gördüm, darmadağın idi. Tədədən turbadan qoymuşdu, o aradan baxırdım, bildim ki, bizim əskərlər vurur. Belə çox təşviş içində idilər. Siz orada Qarabağda iki sort erməni. Biri yerli ermənilərdir, biri Yerevan ermənilərdir. Bu gün Dağlıq Qarabağ 90% Yerevan nədir? Fransa, bir də Rusiyada olan, başqa olan erməni daşınaq terror təşkilatının əlindədir. Bu Dağlıq Qarabağda olan ermənilərin əsas bu dəqiqə ürəyindən keçən kişi Azərbaycanla barışıq eləməndir. Düşmən olanda onsuz da düşməni, amma gerək həqiqəti də düzgün. Əlim, vatana döndünüz. Amma heç kolay olmadığını düşünmüyoruz biz. Yox, heç kolay olmadığını düşünmüyoruz. Aslında 6 il öncesine gittiğimizde siz ne için o bölgeye, 7 yıl ne için o bölgeye gittiniz? Bir oradan başlayabilir miyiz? O çözümümüzün bir de toplamız. Ora Libo'nun oraya istiyer gider. İstenilen adam oraya gidebilir. Azerbaycan toprağı. Evet. Siz gittiniz. Evlerinizi, mezarlarınızı mı ziyaret ettiniz? Ziyaret edildik. Fasolar. Düşmanlarımız çok oldu. Tuttular da. Bize öz torpağımıza icazı vermediler gelmeye. Ne dediler size? Ne diyecektiler? Çok, düşmanın kavanda, Nemes'in kavanda nasıl demiyorlar? Hitler, ikinci Hitler'di de. Onlar Hitler'in davamçılarıdır. Onun da prezidentimiz elə yumruq, dəmir yumruğu ilə dedi ki, Hitler qutarıqdır. 45-dən qutarıqdır Hitler'dən məsələsi. Evet. Sizi orada işte yakaladılar. Ne yaptılar ondan sonra? Nereye götürdüler? Südüt elədilər də. Yoldaşımızın bir məhkəmə elədilər. Birinə ömürlük verildi, birinə rəhmətə getdi, birinə 36 iliş. Kaç kişiydiniz ki? 3 kişi. Bir tanesi rəhmətli oldu. Ondan sonra sizin esir hayatı başladı. Ha, o hayat duyurdu. Hayat. Yaşayış duyurdu. Neler yaşadınız? Neler yaşadınız? Cehennemi gördük de gözümüz. Allah. Yani... Cehennem, kim deyir o cennet cehennem, cehennemi gördük geldik. Ümitsiz yaşayış da ki, geleceğe ümitsiz. Ona göre deyirəm ki, bugün elə hissedirəm, büyün anadan olmuşam. Ayın 14-də Azərbaycana düşəndə ad günü keçirdim ki, keçirdəcəm günündən sonra mənim ad günüm 14-dədir. 9 mayda deyil, 14-dədir. Şimdi çok şükür sağlıklısınız. Sağ rahat rahat konuşabiliriz, hayattayız. Bəli. O zamanlar size işkence yaptılar mı? Yani zulüm yaptılar mı? İşkence diyor çalıştırdılar ki, mı? Nerede tuttular? O tutulandan sonra demirəm cehenneme yola salmışdılar. Oradan da ayağımdan tutup tartıp getirdiler. O işkence oldu ki, yani yavaş yavaş verəsən neçə il, ama bunlar elə cehenneme gönderdiler. Oradan da lazım olanı dağıtdılar, çıxartdılar da biraz nəfəs aldım. Bu da ne gelmiş, Allah'a çok şükür. Çok şükür. Sağ olsun prezidentimiz. Evet. Çok şükür. Getirdim. Ordumuz sağ olsun. Ordumuz sağ olsun. Mən buradan elə sizin Anadolu Ajansı Anadolu'nun mən öz şəhidlərimizin və anaların qarşısını baş əyirəm, hamısını qazılarımıza ömür, can sağlığı tez ailələrinə qoşulmaqlarını arzuluyorum. Bütün dövlətimizin Azərbaycan xalqını, başda prezidentimiz olmaqla təbrik edirəm, göz aydınlığı verirəm hamısına. Qayıtdıq torpağımıza, Azərbaycanın başının üstündən duman çəkildi. Evet. Bir yük kalktı üzerimizden. Sizi o günlerde nerede sakladılar? Yani siz bir evde mi yaşadınız, bir hücrede yok, mi yaşadınız? Hapishanede. Hapishanede yaşadınız. Şuşa. Şuşa'da tuttular sizi. Yok, Şuşa'da türbede yapmış.
Şuşa'da tamam. Türkçe tuttular değil de orada sakladılar sizi. Sakladılar. 7 yıl boyunca orada cezaevinde, hücrede kaldınız. Yani. Yani size bir iş, bir şey yaptırmadılar mı? Bir talepte bulundular mı? Şunu yapın, bunu yapın, şöyle konuşun, böyle konuşun. Söhbet, orada kimi görüldü ki bize? Ancak oranın işçileri. Zahir adam görmemiş. Gelip Krasnı Kres gelip deyip ondan sonra Prav Çalaveko, o Zaşit. Daha ancak bu adamlar görmüş. Hatta başka bir adam görmemiş. Peki operasyonun başladığını söylediler mi size? Duydunuz mu? Ruhumuz bildik. Seslerden. Seslerden bildik. Bizim asker oraya yaklaştığı zaman. Bizi apardılar şu Yerevan'a. Yerevan'a götürdüler. Ha, şu 2 gün kalmış bile şu alınmağına bizi apardılar gecesinin. Yerevan'a. Ermenistan'a.